Azərbaycan hökuməti iddia eləyir ki, Ermənistan Qarabağda minalanmış ərazilərin xəritəsini onlara vermir. Amma hələlik Ermənistan hökumətinin bununla bağlı hər hansı rəsmi açıqlaması olmuyor. Gürcüstan ordusunda başqərargahın keçmiş sabiti İraqli Aladaşvili deyir ki, ərazilərin minalardan təmizlənməsi olduqca çətin, təhlükəli, uzunmüddətli və bahalı bir prosesdir. Xəritə olmadan ərazilərin təmizlənməsi isə bu prosesi daha da çətinləşdirir kotorye starye miny pali ostali stupzhe v Afganistane, tozhe v Karabahe, v Avganistane, Karabaqda, Abxaziyada, Çeçenistanda olan köhnə mina sahələrində minalar 10 illərlə qala bilər. Allah göstərməsin. Adi bir adam onun üstünə bassa partlaya bilər. Ümumiyyətlə piyada əleyhinə minalar qeyri-insani silah sayılır. Məsələn, MM2 tipi minaları onun üstünə 100 qramdan çox ağırlıq düşərsə, yəni bir balaca uşaq çıxsa da partlaya bilər. Bundan başqa FN1 tipli minalar var. Bunu mina axtaranların aşkarlaması çox çətindir. Bunlar FN1 Sdirsə özü avtomatik partlayə bilər. Amma S olmayan köhnə tiplər illərlə qala və istənilən an partlaya bilər. Irakli Aladaşvili Irak, Abxaziya və digər bölgələrin minadan təmizlənmə əməliyyatlarında iştirak edib. Onun sözlərinə görə minalı ərazilərin xəritəsi o minaların hansı məqsədlə qoyulmasından asılı olaraq fərqlidir bəzi hallarda o da mümkündür ki, ümumiyyətlə ərazilər minalanarkən hər hansı xəritə tərtib olunmasın əziras qtorozaminiro xəbətdon pameni alsır bir ərazi minalanır sonra başqa hərbi istənin rəhbəri gəlir minalanmış ərazini yenidən minalayır heç bir xəritədə yoxdur bundan başqa afğanıstanda eləcə də çeçenıstanda vertolyotla ərazilərin minalanması kimi hallar aras gəlmişdir hündürdən vertolyotla minaları hardan gəldə atırlar bunun da nəticəsində nə qədər mülki vətəndaşlar həyatlarını itirdilər kəndlinin malqarası minaya düşdü Нету таких экстремальных ситуаций, так да можно идти картой с оста. Дёш кетməyən vaxt ərazilər minalanarkən xəritələr təyin oluna bilər, amma döyüşlər vaxtı bəzən ərazilər heç bir xəritə olmadı. Kiçik qruplar və ya qeyripeşekarlar tərəfindən test tələsic minalanır. Abxaziyada da, Qarabağda da oxşar hallar olub. Ola da bilər ki, ümumiyyətlə xəritə var, amma sonradan itiriblər. Так что там в этом смысле очень ситуация сложная. Il yetiki kartik totu sastav i potom patirealis takoy tozhe bibayet. Irakli Alada Shvili deir ki, Qaraqabaxda minalanmış ərazilər miqyasına görə çox böyükdür. O düşünür ki, hətta Azərbaycan tərəfi minalanmış ərazilərin xəritəsini alsa belə, yenə də onun təmizlənmə prosesi uzun çəkəcək. Takso problema etiki minigpolye, işo, sozhalim, Dolgastanitsa. Dazhe esli ani dadu Darmyanskaya staranna vot etiki mini karti Təhlükələr olsun ki, minalanmış ərazilərlə bağlı problem hələ uzun müddət davam edəcək. Hətta Ermənistan tərəfi bu xəritələri versə də, həmin əraziləri tamamilə təmizləmək mümkün olmayacaq. Ona görə yox ki, Azərbaycan bütün minalanmış ərazilərin xəritəsini ala bilməyəcək. Ona görə ki, mülki istifadədə olan ərazilərin minalardan təmizlənməsi hər kvadrat metrə uyğun aparılmalıdır. Bu, başdan ayağa hər tərəfli təmizləmə adlanır. Bu isə uzun vaxt və olduqca böyük vəsait tələb edir. Nogə çoxi dəyərli zövqdür. Azərbaycan ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin Anamanın apardığı tədqiqata görə 350 milyon kvadratmetrdən 830 milyon kvadratmetrədək ərazidə 50 min dən 100 minədək mina yerləşdirildiyi güman edilir. Məlumatlara görə bu ərazilərin hamısı atəş kəs xətti boyunca yerləşən, müharibə təsirinə məruz qalan və Ermənistanla sərhət rayonlarda yerləşir. Amma işğal dövründə də ərazilərin minalanmasını nəzərə alaraq bu rəqəmin daha da böyük olduğu ehtimal edilir.